Eldar. Bundan sonra mən xoşbəxt olmaq istəyirəm. Doğrudan. Keçmişlə bağlı hər şeyi yaddan çıxartmaq. O qızla bağlı da aramızda olan bütün narazıçılıq hamısı qutarsın, geçsin, yaddan çıxsın. İstəyirəm xoşbəxt olum səndən. İntihardan sonra həyata baxışım dəyişdi. Sənin yanında özümü çox xoşbəxt hiss edirəm. Bizdə hər şey yaxşı olacaq. Amma yanımda ol. Tural, bırax məni! Elə bildin, hər şey bu qədər asandır, ha? Bu qədər rahatdır, ha? Neynirsən sən, ha, Tural? Niyə məni bura gətirmirsən? Tural, biz boşanırıq! Qovmadın məni, ha? Demədi, ürək dolu elindən! İndi yapışmısan məndən! Kes səsini! Kes! Kes! Gücün buna çatır, ha? Gücün ancaq buna çatır, ha? Vurmağa çatır, arvada inamağa çatmadı! Elə deyilərimə görə cavab verəcəksən. Sən dəli olmuşsun. Dəli olmuşsan, başın xarab olur. Dəli olmuşum.